Bugün Azərbaycanın tarixində əlamətdar gündür 31 il əvvəl bugün Azərbaycan müstəqilliyini bərpa edib. Böyük Britaniyanın Azərbaycandakı səfiri Fergus Ault 18 oktyabr müstəqilliyin bərpası günü münasibətilə dövlətimizi və xalqımızı təbrik edib. Diplomat təbrik mesajını Twitter səhifəsində paylaşıb. Bu gözəl ölkə 70 il SSSR həkimiyyəti altında yaşayıb, amma buna baxmayaraq, öz medeniyeti ve değerlerini görüyüp saklayıp. Azerbaycan müstakiliğini bərpa etdiği günden beri Britaniya Azerbaycanın yanındadır. Son 30 ilde biz medeniyet, iktisadiyat, etraf mühit, tahsil, enerji ve birçok diğer sahelerde emekdaşlık ederik. Bizim bu emekdaşlığımız her yıl genişlenir. Ölkələrimiz və xalqlarımız arasında dostluq daha da güclənir. Bütün Azərbaycan xalqını müstəqilliyin bərpası günü münasibəti ilə təbrik edirəm.